Səmən halvasından ötəri bunların çox cücərməyə lazım olmur. Biraz cücərəndə bəs olur. Musa beni sunmuşlar biri. He, sıkıntı yok. Versen biraz edeyim. Thank you.
sütü çıxsın. Möhkəm sıxmaq. Su gətirəm. Sen elini de böyle az bunu. Yani o. Şimdi böyle böyle suyu tutuyorsun. Qara unla onu tökürəm belə. Nesturu yağdan vuracağım qırıqlarına. Halvaya şərbət hazırlayırıq. 300 stəkan pesu. 3-ü. Belə. İndi 300 stəkan su. İkisini 3 Belə xəşim kimi pişecekdir bu. Sonra bərkiyəsidir.
Ya Allah, xeyri bayramlar gəlsin. Deməli, 6-sı. Qapağı qoyursan, 10 dənə. Atır keçmişdən. Ya Allah. Belə bu astaxodla ocaqda qorulmalıdır. Astaxodla. Şərbətimiz. Bir limon salırıq. Bu halıya ədəbalardan Raziyana vururlar. Biraz qara istiyot vururuq. İyinə dadına görə. Amca da duz belə. Biraz altına yağ vuracağım. Yuvamız olubdur. Bunu çıxıb götürürük. Acıca soyur. Sonra bundan toplar düzəcək. Qoza bulaşdırıcaq. Qəşəng iyi də gəlir. Yaxşı da pişibdir.
Ne istiyorsan sen götür. Sağ ol. Bak götür ne istiyorsan. Nasılsındır? Ya Allah. Bayram tortumuzu da keser. Dur yerine. Allah bismillah. Hayırlı bayramlar olsun. Kalanı soruyorsun. Hı, git buraya.
Qarını qatırsın, qızılır. Yalla. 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 Yal